Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində belə bir iki mərtəbə dörd otaqlı ev satılır. Biz hazırda evin həyətindəyik. Həyət daşla döşənib, kombi aparat qoyması yeri var. Yəni trapı var. Biz daxil oluruq evin içərisinə. Evin girəcəyi istipoldur. Dörd dənə otaqdır. Bura birinci mərtəbə sanitar qovşağıdır. Burada həm mətbəxdir, həm də otaqdır. Yəni ev deyil. Birinci mərtəbədə ev deyil, istipoldur. Biz daxil oluruq ikinci mərtəbəyə. Bu ikinci mərtəbədir. Döşəməsi laminatdır. Bura bir otaqdır. Kombi sistemi yerləri qoyulub. Ev qubçalıdır. Kreditə satılır. Bu da ikinci otaqdır. Yuxarıda üç otaq var. Bu da üçüncü otaqdır. Qubçalıdır, 40 min qabaqca, ayda 800 manat. Evin qiyməti 80 min manatdır.